6 yaşında MXT Araz klubu yarandı İmişlidə. Mən özüm də İmişlidənəm. Orada evin yanında uşaqlar çoxsu getdi, mən də getməyə başladım. Maraq yarandı. Evdəkilər də sağ olsunlar, dəstək verdi. Belə-belə yavaş-yavaş həm dərsimə, həm məktəbimə gedərək davam etdirdim. 13 yaşında Interə gəldim, transfer elədilər. Vəli müəllim, Vəli Hüseynov çağırdı, öz klubuna dəvət elədi. Sonra yavaş-yavaş başladım. Məşqlər, oyunlar, sağ olsunlar, hamısı dəstək oldu. 17 yaşında əvəzedicilərə dəvət elədilər. Elə Zuborun getdiyi Bolqarsana, Zubordan qaydandan sonra oyunlar keçirildi. Sağ olsun, Rüssam müəllim şans verdi. Birinci oyunu Qəbələ ilə idi, 4-1 yutduq oyunu. Orada çox yaxşı oynadım. Belə-belə Uşiyyədə dəvət aldım, məşqlərə gedirdim, eləyirdim. 19 millisindən də dəvət aldım, beləsinə inşallah. Sonra Interdən çıxdım, Azar klubuna getdim. 2017-nin yanvarında getdim. Tarlan müəllim sağ olsun, məşqlərdə motivasiya verirdi. Əvəzedicilərdə oynayırdım, Vuşda arada olurdu 18-lik. Sonra isə orada ayağım sındı. İnternə oyunda, əvəzedicilərlə oyunda ayağım sındı. Milliyə də dəvət almışdım, 21-lər millisinə elə oldu ki, ayağım sındı deyə. İnşallah yenə də dəvət alaram, gözləyirəm. Mehman müəllim də sağ olsun, dəstək verir, motivasiya verir hər məşq, hər oyun. İnşallah burada gəlməkdən məqsədimiz bu qışa kimi inşallah üçlüyü də qutarmaq, troykada qutarmaq. Görək də inşallah millidən də dəvət alsam lap yaxşı olar. Azərkeşlərimizi sağ olsun, Xəzərlə oynada motivasiya verdilər. Mən məktəbin yarıdan dayandırdım, 8-ci sinifdən dayandırdım. Düzü getmirdim dərslərə, amma adım gedirdi. Yəni, fikrim ancaq futbol oldu. Çox zədələr almışam. 19-da gedəndə milliyə çiynim sındı, 21-dən qayıtdım, ayağım sındı. Fikrim ancaq futboldur deyə, yəni, zədə də olmalıdır, hər şey olmalıdır. İnşallah ki, böyük futbolda çıxanda oraqda zədə olmasın. Azərbaycanda təbii ki, Qarabağ, Inter. Interdə oynamışam bir oyun, Sumqayıta qarşı oynamışam. Yenə də oynamaq istərdim, çünki Interin taktikası, yəni uşaq futboluna, şikoladan oradan çıxmışam deyə çox istərdim orada oynamaq. Ora öyrəşmişəm ən azından. Qarabağdakı çempionumuzdur, adımızdır. Ona görə istəyərdim orada oynamaq. Uşaqlıqdan yəni Real Madrid olub arzum. İndi də Real Madrid azərkeşiyəm. İnşallah ki, qismət olar, bəlkə də siz demişkən, seyirli dəyənək olsa, yəni fikrim ora olar ki, Real Madriddə oynamaq.